televiziya olan Kanal 13 televiziyasını izləyirsiniz. Efirdə Gücü Cins proqramıdır. Bugünkü mövzumuz erkən nigahlar və onun törətdiyi fəsadlardır. Qonağımız isə Sevinç xanım Hüseynovadır. Hoş gəlmişsiniz Sevinç xanım. Sevinç xanım Müsavat Partiyasının gender komissiyasının sədridir. Həmçinin bundan öncə insan qadın haqları üzrə hüquq müdafiəçisidir və həm də biologiya elmləri namizədidir. Bugün biz Sevinç xanımla erkən nigahlar, Azərbaycanda ən aktual qadın problemlərindən olan erkən nigahlar və onun törətdiyi fəsadlar, onun səbəbləri barədə müzakirə edəcəyik. Tamaşaçılarımıza xatırlatmaq istərdim ki, onlar canlı olaraq, gelişimiz canlıdır və canlı olaraq TV kanal 13 Skype ünvanı vasitəsilə qoşula bilərlər, suallarını və şərhlərini verə bilərlər. Həmçinin tvkanal13@gmail.com e-mail ünvanına da öz suallarını göndərə bilərlər. Sevinç xanım, bir daha xoş gəlmişsiniz. Mən istərdim ilk öncə ümumiyyətlə erkən nigahlar haqqında, yəni nədir erkən nigahlar? Yəni erkən nigah deyəndə yəni hansı yaş nəzərdə tutulur, nədir? Azərbaycanda bu problem nə dərəcədə aktualdır? Bunun səbəbləri, fəsadlar bu barədə xahiş edirəm izləyicilərimizə, tamaşaçılarımıza məlumat verəsiniz. Erkən nigahlar ümumiyyətlə Azərbaycanda xüsusilə son dövrlərdə, son 10 ildə, 12 ildə çox aktuallaşıb. Yəni ki, ondan əvvəlki illərdə rast gəlinirdi, amma indi erkən nigahların sayı demək olar ki, çox belə həddən artıq yüksək səviyyəyə gəlib çatıb. Çox maraqlıdır ki, post-sovet məkanında adətən Orta Asiya ölkələrində o sovet ittifaqı dağılandan sonra Orta Asiya ölkələrində bu çox geniş yayılmışdı. Amma sonra Azərbaycanda da, bax, yenə də qeyd edirəm, 10-12 il ərzində bu erkən nigahların sayı çox yüksək dərəcədə artmağa başladı. Və maraqlıdır ki, əvvəlcə bu erkən nigahlar Cənub bölgəsində geniş yayılmışdı. Və indi isə demək olar ki, Azərbaycanın bütün regionlarında, bütün rayonlarında erkən nigahlara çox tez-tez rast gəlinir. Erkən nigahlar adətən 13-16 yaş arası, 14-16 yaş arasında deməli qız uşaqlarının, əsasən qız uşaqlarının nigaha girməsidir. Və bu erkən nigahlar həmin dövr uşaqlar üçün çox böyük fəsadlara səbəb olur. Və həmin fəsadların ən əsası 3 böyük problemdir. Bunların birincisi əsasən həmin o erkən nigaha girən qızların, çünki adətən oğlanlar arasında çox az rast gəlinir. Yəni erkən nigah deyəndə oğlanlar arasında 16, 17, 18 yaş erkən nigah hesab oluna bilər, amma qızlar təbii girirlər erkən nigaha. Girirlər deyəndə ki, orada da valideynin işə qarışmağı, əsasən valideynin təhrikidir. Və o erkən nigaha girən qızlar 3 böyük problemlə rastlaşırlar. Çünki bir erkən nigah vaxtı orada hüquqi bazanın tamamilə məhrum, hüquqi bazadan tamamilə, yəni ona verilən hüquqlardan tamamilə məhrum olması da həmin o yeni yetmə qızın. İkincisi, öz orqanizmə deyən böyük ziyandır, böyük zərərdir. Üçüncüsü isə anadan olan uşağın həm hüquqlarının pozulmasıdır, həm sağlamlığının pozulmasıdır. Bax, bu üç böyük problem nigaha girən qızın qarşısında olur və validin əgər bunu dərk edirsə, inanmıram ki, belə bir şeyə gedər. Mən hesab edirəm ki, üzr istəyirəm, hesab edirəm ki, bu erkən nigaha girən çox vaxt deyirlər ki, qızlarla danışmaq lazımdır. Amma onun valideyni bilməlidir ki, erkən nigaha girən qızın nə boyda bir problemi olacaq. Sevinç xanım, qeyd etdiniz ki, son 10-12 il ərzində daha çox artıb. Bəs bu artımın səbəbi nədir? Yəni, əvvəl nə vəziyyətdə idi? Yəni, nə baş verdi ki, bu belə artım baş verdi? O top və barıt məsələsi hesab edir, bilirsiniz də, nəyə görə uduzuruq, topun barıtı yox. Mən hesab edirəm ki, əsasən iqtisadi vəziyyətlə əlaqədərdir. Yəni, sosial bazı çox zəifdir, iqtisadi vəziyyət çox ağırlaşmışdır. Yəni ki, indi əgər iqtisadi vəziyyət güclü olsa, erkən nigahlar demək olar ki, çox-çox az rast gəlinir. Məsələn, Avropa ölkələrində, başqa ölkə, iqtisadi cəhətdən güclü inkişaf eləmiş ölkələrdə erkən nigahlar çox təhdük olur, çox təhdük olur və əksinə orada nigah yaşı artıq uzanıb. Məsələn, Türkiyənin özündə 34-35 yaşında oğlanlar nigaha girirlər və bu artıq onlar üçün problemdir. Çünki onlar karyerasını qururlar, təhsilini bitirirlər. Bilirsiniz, orada təhsil sistemi biraz fərqlidir. Həmçinin qızlar
Yəni onlar təhsili bitirirlər. Yəni mən yaxın dövlət Türkiyəni deyirəm. Avropa ölkələrində də həmçinin artıq orada nikaha girmə yaşı artıb. Bizdə isə iqtisadi vəziyyət. Mən bunu ancaq iqtisadi vəziyyətlə bağlayıram ki, iqtisadi vəziyyət ağırlaşdıqca o valideyn də istəyir ki, elə bil ki, o yani, yüngülləşsin daha çox, daha tez ərə versin ki, biraz yüngülləşsin. Bəs əksinə bu ailə qurduqdan sonra daha çox artmır mı? Problemlər. Hə, bax, bizim cəmiyyəti götürsək. Hə, övladlara çox bağlılığı nəzərə alsaq, yəni əslində ailə qurduqdan sonra da bilmirəm, yəni bəlkə qarşı tərəf fikir ola bilər ki, əksinə ailə qurduqdan sonra bizim cəmiyyətdə, bizim mentalitetdə övladla yəni bağlılıq itmir. Yenə də qayğı davam edir. Hətta neçə illər ailə qurmuş olsa da. Amma İlvi xan, burada bilirsiniz, biraz təzadlar da var. Əvvəlan bu iqtisadi vəziyyət deyəndə mən təkcə bir ailənin çatışmamazlığını qeyd etmək istəməzdim də. Məsələn, iqtisadi vəziyyətlə əlaqədar olaraq bizim oğlanların çoxusu indi başqa ölkələrə gedirlər də qazanmaq, pul qazanmaq üçün. Ona görə də demək olar ki, o məsələn xüsusilə kəndlərdə qıtlıq demək olar, bilmirəm necə, yəni ki, yoxdular. Və gəlirlər, tez evlənirlər, çıxırlar, gedirlər. Ona görə çalışırlar ki, ərə versinlər ki, kim gəldi, ərə versinlər ki, təki sabahları məsələn bu qız evdə qalmasın və yaxud da ki, sonra oğlan tapılmaz onu almağa. Bu məsələ də var. Bunu da qeyd eləmək istəyərdim. Amma hə, bizim mentalitetdə belədir. Yəni ki, evlada bağlılıq var və ondan sonra da onun problemlərini daşımaq məsələsi var. Amma bu da yenə ailənin vəziyyətindən asılıdır. Məsələn, bu 2-3 ay bundan qabaq masalda bir hadisə olmuşdu. Çox dəhşətli bir şey idi. Orada qızı 14 yaşında ərə vermişlər. Birinci uşaq olmuşdu və qız ikinci uşağa hamilə olandan sonra orada əri çox böyük vəhşiliklər eləmişdi də. Yəni, çox dəhşətli bir hadisə idi. Hətta o qədər o qıza güclü döymüşdü, ona təcavüz eləmişdi. Uşaq ana bətnində zədə almışdı. Və o qız soruşanda ondan ki, niyə qayıtmırdın valideynini? Dedi, onların məni qəbul eləmək imkanları yox idi. Yəni, maddi cəhətdən. Maddi cəhətdən. Özü qonşu yaşayırmışlar, o kətdə qonşu yaşayırmışlar. Dedi, onların məni qəbul eləmək imkanları yox idi, mən məcbur idim bu əzablara dözməyə. Yəni, o məişət zorakılığına dözməyə məcbur idi. Yəni, bu problemlər də var və... Bəs başqa hansı səbəblər var? Yəni iqtisadi səbəbdən danışdınız. Bir də bayaq qeyd etdiniz, yəni ailədə valideyn təhrik eləyir ki, qız övlad əsasən də bizdə qızlar bu erkən gah problemi olan qızları təhrik eləyir. Yəni başqa sizcə hansı səbəblər var? Yəni tək iqtisadi səbəbdir mi sizcə bu erkən nigahların baş verməsinə? Bu bəzən deyirlər ki, indi hamı depressiyadadır. O hamının depressiyada olmasının bir məsələsi var, səbəbi var ki, deməli, Sovet dönəmində belə idi də, mən müqayisə eləmək istəmirəm, yəni mən müstəqilliyimi canımla, qanımla bağlı adamam. Amma orada belə bir məsələ var idi. Uşaq anadan olurdu, bilirdilər ki, 7 yaşında məktəbə gedəcək, 16 yaşında məktəbi bitirəcək, sonra instituta girəcək, sonra işlə təmin olunacaq və artıq o özü-özünü işlə də təmin olunandan sonra özü-özünü saxlamaq imkanı olacaq. İndi isə bilirsiniz, bir qeyri-müəyyənlik var da. Yəni, qızlar deyək ki, 7 yaşında məktəbə getdi, hə, məktəbi 9-acan oxudu, qutardı, ondan sonra nə olacaq? İllat instituta girdi, hər su iş də tapa bilməyəcək, neynəsin, ailə qursun. Və tez, bəlkə də tez nigahların bir səbəbi deyir ki, nigahların bir səbəbi də bu ilə bağlıdır ki, yəni, sonraki həyatı qeyri-müəyyənlik altındadır, böyük sual işarəsi altındakı kariyerası necə olacaq? Deyək ki, lap kənd qızıdır, o, hamı gəlib instituta girə bilmir axı. Yəni dedirəm, hər şey girsə də qutarıb nə olacaq? Bax, söhbət ondandır. İndi özü pullu təhsilin sayı daha çoxdur. Yəni, ailələrin gücü çatmır. İmkan olanda oğlan uşaqlarına təhsil verirlər. Yəni, bir ailədə əgər qız da, mən onu bu yaxında bir tədqiqat oxumuşdum ki, ailədə əgər oğlan da, qız da pulu instituta giribsə, oğlan uşağına təhsil verirlər. Qıza deyirlər ki, sən gözlə. Aləm, bu tədqiqatla sübut olunub. Tədqiqatla sübut olunmuş bir məsələdir. Ona görə də belə şey... Göstərilibmi? Niyə görə belə? Yəni ki, belə sorğu aparılıbmı? Niyə görə məhz oğlanların təhsilinə? Yenə də deyirəm, yəqin bu mentalitetlə də bağlı ola bilər. Sonradan oğlanın ailəyə kömək daha çox dəyəcək. Yəni, qız ərə gedib başqasının evinə gedəcək də. Fikirləşirlər ki, ona çox, məsələn,
sərmayə qoymağın yeri yox, amma oğlan öz evinə gətirəcək. Yəqin bu ilə də əlaqəli bir şey olacaq. Bir şeydir. Bəs belə bir araşdırma aparılıbmı? Ən çox daha çox hansı yaşlar arası, məsələn Azərbaycanda daha çox hansı yaşlar arası erkən nikahlar baş verir? Yəni minimum neçə yaşdır? Məsələn 9 mu, 10 mu? Yox. Yəni bunu var. Yəni hə, tədqiqat aparılıb. Tədqiqat aparılıb 13 yaşdan başlayaraq 16 yaşına qədər. Minimum 13-dür, maksimum 16 yaşdır. Amma bizim qanunvericilikdə səhv eləmirəmsə, müstəsna hallarda 16 yaşında qızların nikaha girilməsinə icazə verilirdi. Səhv eləmirəmsə, amma sonradan o yaş dəyişildi. Yəni ki, 16 yaş çox aşağı yaş həddi hesab olunurdu nikaha girmək üçün. Çünki elə tədqiqat işləri də var ki, 16-18 yaşına qədər qızın hələ orqanizmi bətində uşaq yetişdirməyə hazır deyil. Yəni bəzən deyirlər ki, bəs nənələrimiz, bəs nə bilim nə, amma ki elə deyil. Elə mən istərdim sizə erkən nikahın və ya erkən nikah qurmuş əsasən də qızların yəni tibbi cəhətdən, yəni nə fəsadlar baş verir, bu barədə istəyərdim. Həm də sizin biraz da ilk ixtisasınıza da biraz yaxındır. Biraz yox, çox yaxındır. Çox yaxındır. Bilirsiniz necədir? Deməli, uşaq anadan olandan var prenatal dövrdə, yəni ana bətnində, sonra postnatal dövr. Bu postnatal dövr də özü bir neçə mərhələlərə bölünür də. Yəni körpəlik dövrü, yəni 1-7 yaş arasında, 1-3 yaş arasında, sonra 3-7 yaş arasında uşaqlıq dövrü, sonra gəlir 7-14 yaş arasında yeniyetməlik dövrü, 7-14 yaşdan 22 yaşına can, yəni gənclik, artıq gənclik başlayır və beləliklə gedir. Bax, həmin o 14-13-16 yaş, o fizioloji bir termin var, pubertat dövr deyirlər də. Həmin dövrdə cinsi yetişkənlik başlayır. Və cinsi yetişkənlik başlayanda orqanizmdə, orqanizmdə hormonların ciddi o oynaması gedir də. Yəni cinsi hormonlar fəaliyyət göstərir, tez-tez dəyişmə, onların o miqdarı artır, azalır. Yəni orqanizmdə tarazlıq pozulur və orqanizm başlayır o cinsi yetişməyə hazırlaşma. Bu da beyinlə əlaqədardır. Yəni beyindəki onu prosesi idarə edən mərkəzlər oyanırlar və həmin dövr uşaqları, bax deyirlər ki, podrastkovi vozrus, bax həmin dövrdə olan uşaqlar çox çətin olurlar. Sözə baxmırlar, cığallıq eləyirlər, təsliy eləyirlər, çox qıcıqlanmış vəziyyətdə olurlar, oyanıq vəziyyətdə olurlar həmişə. Çünki orada hormonlar öz sözünü deyir. İndi təsəvvür edin ki, həmin dövrdə, yəni orqanizmdə bu böyük bir proseslər gedəndə qız uşağı əgər ərə gedirsə, orada elə bil ki, daxildə bir bomba partlayır da, partlayış səviyyəsində olur. Çünki oturuşmamış orqanizmdə əlavə bir yükdür, əlavə bir proses gedir və beyində orada elə vəziyyət yaranır ki, beyin həmin dövr uşaqlarında, uşaqlarda hormonlar o qədər güclü başlayır ifraz olmaq ki, beyin o orqanizmə artıq başlayır 30 yaşında qadının orqanizmi kimi reaksiya verməyə. Və vaxtından əvvəl yaşlanma başlayır. Və həmin o uşaqlarda görürsünüz ki, özlərini çox yaşda aparırlar. Hiss olunur. Hətta daha xarici görünüşlərindən də hiss olunur. Çünki o özlərindən asılı deyil, artıq beyin o cür reaksiya verir ona. Və vaxtından əvvəl də qocalma gedir. Çünki hər uşağın doğuluşu orqanizm üçün iznaşvanidir. Yəni, orqanizm ona reaksiya verir, hazırlaşır. 9 ay bədəndə körpə yetişdirilir. Amma bu uşaqlarda isə, məsələn, erkən nikaha girən uşaqlarda, yeni yetmə qızlarda, o hamiləlik ki başlayır, onlar hamiləliyə hazır olmadıqlarına görə o hamiləliyin müddəti 9 aydan az çəkir. Çox vaxt onlar 7 aylıq uşaqlar doğulur. Çox vaxt olur. Yəni, hətta biz bir tədqiqat iş aparmışdıq bu ana və uşaq müdafiəsi mərkəzində. Orada 7 aylıq uşaq doğulan, 7 aylıq doğulan uşaqların əksəriyyətin anaları 14-15-16 az yaşlı uşaqlar idi. Az yaşlılar da, özü bilirsiniz, o doğuş ki tez baş verir, orada uşaqlarda beyin daxili qanaxmalar olur, beyin yəni iflic vəziyyətdə doğulurlar. Çox vaxt uşaqlar heç
7 aylık uşaq doğulur və tələf olur. Uşaq ölümü, bax ona görə. Düzü bizdə indi biraz uşaq ölümünü gizlədirlər, sayını gizlədirlər. Amma uşaq ölümünün əsas səbəbi məhz o yeni yetmə qızların doğduqları o körpələrdir. Bəs bu erkən nikah qurmuş bu qadınların, yəni uşaq dünyaya gətirən qadınların uşaq ölümü necə deyirlər? Uşaq ölümü səbəblərdən biridir. Yəni fəsadlardan. Bəs ananın ölümü belə hallarda? Ananın ölümü bizdə o qədər yüksək deyil. Ana ölümü daha çox uşaq. Daha çox uşaq ölümüdür. Çünki doğrudan da tibb sahəsində indi elə klinikalar var ki, ana ölümü demək çox-çox az rast gəlinir. Amma əsas uşaq ölümüdür. Özü yəni az rast gəlinir məhz bu erkən nikahlarla bağlı. Ümumilikdə də çox azdır. Ümumilikdə də çox azdır. Amma iş ondadır ki, bu erkən nikaha girən indi kətlərdə də doğuşlar, evdə doğurlar çoxları. Yəni orada, bilirsiniz, yenə də deyirəm, burada çoxlu fəsadlar var, çoxlu problemlər əmələ gəlib. Özü ki, məsələn, bizim təbiətən elə şeylər var ki, onlar mütləq yerinə yetirilməlidir də, yəni bu olmalıdır. Deyək ki, uşaq ana südü ilə böyüməlidir də, amma erkən nikahda doğulmuş uşaqlarda o qızlarda ki, süd vəziləri hələ inkişaf eləməyiblər, yəni heç onlar ana südü ilə böyümürlər, onlar süni qidalar alırlar. Çünki ana südünün bir çox böyük bir əhəmiyyəti var da, uşaq birinci dəfə ana südünü qəbul edəndə, onun beyninin formalaşması üçün lazım olan hormonları ana südü ilə qəbul edir. İki, bəli, bu çox böyük bir, özü bunu bizim o vaxt institutumuzda sübut eləmişdilər və hər yeri çox səs salan bir məsələ idi. Çünki ana südünün ilk tərkibində ananın beyninin hormonları uşağa verilir. Və uşaq o hormonları qəbul edəndən sonra beynin mərkəzləri oyanmağa başlayır. Maraqlıdır, ana süd olmadıqdan. Süni qida yiyən uşaqda intellekt səviyyəsi biraz axsıyır. Yəni, hamısında yox, amma ki, daha gec yetişirdi. Görsünüz, indi məsələn, çox uşaqlara rast gəlirsən, 2 yaş yarımlıqdır, 3 yaşdır, 4 yaşdır, uşaq danışmır hələ. Tam danışmır. Amma ana südü yiyən uşaqlar 1 yaşında başlayıblar danışmağa. Maraqlıdır. Sevinç xanım, bəs başqa danışdınız ki, söylərdiniz ki, daha tez doğuş baş verir. Bəs uşaqlar üçün, yəni bu erkən yaşda uşaq dünyaya gətirən xanımların, yəni uşaqlarında başqa nəsə problemlər gəlir bu erkən doğuşdan başqa? Hə, bax, bilirsiniz, erkən doğuşdan başqa, ən əvvəlan onlar 7 aylıq doğulurlar, məsələn, əksəriyyəti. O deməkdir ki, o uşaqlar 2 ay hələ inkişaf eləyəcəklər. Yəni, o 7 aylıq uşaqların inkişafının nə olduğunu həkimlər yaxşı bilir. Ondan başqa, o uşaqların ana kimi uşaqlar da hüquqi bazadan məhrum olunurlar. Çünki uşaq qeydiyyatdan keçmir, ananın nikahı olmadığına görə. Mavinət ala bilmir. Sosioloji cəhətdən. Mavinət, anan mavinət ala bilmir. Çox adam var ki, 3 ildən, 4 ildən sonra gedir mavinətini tələb edir. Yaşı çatandan sonra. Uşaq heç yerdə qeydiyyatdan keçmir. Yəni, uşağa metrika verə bilmirlər, sənəd verə bilmirlər. Və o, çox üzr istəyirəm, o qeyri-qanuni uşaq kimi də bir statusdadır uşaq. Nikahdan kənar. Nikahdan kənar, hə, statusda olur. Uşaq atanın hələ familiyasında gedə bilmir, çünki nikah yoxdur. Ondan başqa, məsələn, pis tərəfini də götürsək ki, deyək ki, ailə uşaq doğulandan sonra ailədə problem yarandı və ailə dağılır, məsələn. O, anadan olan uşaq orada heç bir hüquqları yoxdur. Necə ki, anasının heç bir hüququ yoxdur. Necə anasının heç bir hüququ olmadığı kimi? Çünki rəsmi qeydiyyatda olmadı. Rəsmi qeydiyyatda yoxdur. Ona görə çox böyük bir, deyirəm də, bu erkən nikahın 3 böyük problemi olur. Bir, tam hüquqlardan məhrum olmasıdır. İkincisi, orqanizmə dəyən ciddi ziyandır. Üçüncüsü isə anadan olan uşaq isə ananın hər iki problemini daşıyır. Bildiniz, o yazıq körpə ananın hər iki problemini daşıyır. Həm sağlamlıq problemini daşıyır, həm də hüquqsuzluq problemini daşıyır. Sevinç xanım, burada bizim izləyicilərimizdən suallar gəlib, mən istəyərdim bunlardan səsləndirək. Birinci sual elə də ümumi sualdır çox, yəni sırf erkən nikahlarla bağlı deyil. Niyə görə Azərbaycanda əksərən evləndikdən sonra qızların işləməsinə icazə vermirlər? Valla əksərən... Bilirsiniz, mən əksərən deməzdim, onu
Yani sadece bir dinleyici soru. Başa düştüm ama əksinə deməzdim. Əksinə indi o ailələrdə iqtisadi problemlərini həll etmək üçün çalışırlar ki, qızlar işləsinlər. Amma elə yerlər var ki, həqiqət yerlərində icazə vermir. Onsuz da iş yerləri çox azdır. Amma orada da icazə vermirlər ki, evdə işləsin də. O olur ödənilməyən əmək. Yəni haqqı ödənilməyən əmək. Onlar evdə işləyirlər və evin işlərini görürlər. Onlar evin pulsuz işçiləri. Bəli, əslində onlar da haqqı ödənilməyən qeyri-rəsmi məşğulluq növü sayılır. Bəli. Digər bir sualımız da var. Sizcə niyə qız uşaqlarına daha az üstünlük verirlər? Azərbaycanda ümumi yazı. Yəqin ki, nəzərdə tutub. Çünki bizdə daha çox yayılıb bu qız uşaqlarının abortu filan. Yayılıb, belə də. Bilirsiniz necədir? Mən bayaqlarda dedim, qeyd elədim ki, yəqin ki, bunun hamısı başı onunla bağlı, ona bağlıdır ki, qız uşaqları böyüyüb, böyüyüb ərə gedəcəklər və başqasının evinə gedəcəklər də. Yəni elə bil ki, bəzi valideynlərin məntiqinə görə onlar başqası üçün evində qız böyüdür. Bildiniz, oğlan uşağı isə evində qalır da və nəsil artırır, öləndə tabutunu çiyninə qoyur aparır, yəni belə problemlər var. Mən izləyicilərimizə bir daha xatırlatmaq istəyərdim ki, onlar Skype vasitəsilə, TV kanal 3 Skype vasitəsilə qoşula bilərlər, suallarını yaza bilərlər, həmçinin qoşula bilərlər canlı efirə. Və həmçinin saytımızda SMS yazın bölməsində mesaj yazıb suallarını qoya bilərlər. Və həmçinin TV kanal 13@gmail.com ünvanına da suallarını göndərə bilərlər. Sevinç xanım, mən istərdim qanunvericilik tərəfdən daha çox danışaq bu erkən nikahların tənzimlənməsi ilə bağlı. Bizdə qanunvericilikdə necədir vəziyyət? Bu barədə istərdim. Qanunvericilikdə bu problem tənzimlənir əslində. Çünki Azərbaycan həm konvensiyalara qoşulub, yəni qadınlara qarşı hər cür ayrı seçkinliyin aradan qaldırılması konvensiyasına, SEDAV-a qoşulub. Sonra uşaqlar haqqında konvensiyaya qoşulub. Orada çox gözəl təsbit olunub uşaqlar, uşaq haqları. Azərbaycanın özünün təhsil haqqında qanunu var. Həmin qanunda təsbit olunub erkən nikahlar. Azərbaycanın özünün gənclər haqqında qanunu, uşaq və gənclər haqqında qanunu var. Həmin o qanunda da təsbit olunub. Hətta təhsil haqqında, onların təhsil hüquqlarına məhrum olunması valideyn tərəfindən ciddi cəzalandırılmalıdır. O da qanunda təsbit olunub. Bəli, ailə və uşaqlar haqqında, ailə haqqında qanun və uşaqlar haqqında qanunda təsbit olunub. Yəni, qanunlar tərəfindən bu tənzimlənir. Sadəcə bilirsiniz necədir? Məsələn, erkən mən bir sorğuda iştirak eləyirdim. Orada əvvəlan gizlədirlər. Yəni, həm məişət zorakılığını bir gizlədirlər. Yəni, demirlər ki, olub-olmuyor. Bir də ki, erkən nikahlar haqqında çox gizlədirlər. Faktları gizlədirlər. Amma ki, deyək ki, məsələn, qız şikayət eləsə valideynindən, ki, mənim atam qoymur mənə təhsil almağa, mən təhsil hüququna məhrum olmuşam. Onun şikayətinə əsasən, məsələn, ata cəza çəkə bilər. Sadəcə onu çətin eləsin. Etmirlər. Yəni etmirlər. Biz də etmirlər. Biz də onu etmirlər. Bəs sizin nə ilə bağlıdır? Yəni ki, və yaxud nə etmək olar ki, yəni, yəni söhbət ona getmir ki, şikayət eləsin atasını. Başa düşdüm, necə deyərlər, yəni həbs elətdirsin. Yəni necə etmək olar ki, bunların biraz qarşısı alınsın, heç olmasa, yəni azalsın. Mən bilirsiniz, mən hesab edirəm ki, əvvəlan bu qanunlar məktəblərdə tədris olunmalıdır. Uşaqlar öz hüquqlarını qanun vasitəsilə lap da az yaşların. Mən isə bilirəm ki, bax 12 yaşından sonra deyək ki, 6-cı sinifdən, 7-ci sinifdən uşaq öz hüquqlarını bilməlidir. Uşaq bilməlidir ki, konvensiya var, Azərbaycan qoşulub. Uşaq bilməlidir ki, məsələn, əgər onu təhsildən ayıracaqlarsa, atası cəza çəkə bilər, valideyni cəza çəkə bilər. Uşaqlar bunu bilməlidir. Yəni, bu qanunlar məktəbdə mütləq tədris olunmalıdır. Məsələn, başqa ölkələrdə bu tədris olunur. Onlar bəli, başqa Avropa ölkələrində onlar o qanunları bir-bir keçirlər. Hər yaş həddi üçün hansı qanunlar verilibsə, onları tədris proqramına salırlar. Onlar tədris olunurlar. İkincisi,
Mən hesab edirəm ki, bu barədə uşaqlardan da çox valideynlərlə güclü işləmək lazımdır. Bilirsiniz, valideyn bilməlidir ki, 14-13 yaşında uşağını ərə verəndə onu hansı problemlə üz-üzə qoyur. Bunu bilməlidir valideyn. Yəni, mən inanmıram ki, bunu bilən valideyn bunu çox rahatlıqla eləsin sonradan. Çünki özünün əziyyəti artır axı. Ona görə də bu, yəni, həm tədris, həm marifləndirmə, yəni, valideynlərlə iş, uşaqlarla iş, bunu ancaq belə eləmək olar. Özü sistemli şəkildə, o bir ki, nə bilim, treyinglə, kiminsə təlimi ilə gedib, bunu yığıb eləmək yox. Bu sistemli şəkildə olmalıdır. Yəni, həm, məsələn, Təhsil Nazirliyi tərəfindən aparım, dövlət qurumları tərəfindən aparılmalıdır. Ailə və uşaqla komitəsi tərəfindən aparılmalıdır. Həm də qeyri-hökumət təşkilatları bu işlə ciddi məşğul olmalıdır. Çünki bir sürü tədqiqat işləri aparılır, deyək ki, qeyri-hökumət təşkilatları da işləyirlər. Hətta bu yaxınlarda mən bir konfransda iştirak elədim. Onlar KƏB-in erkən nigahlara girən yeni yetmələr üçün KƏB-in kəsən mollalarla da işləmişdilər. Yəni, din xadimləri ilə işləmişdilər. Amma bu çox mütəmadi olmalıdır, bir dəfə olmamalıdır. Düzdür, indi dini idarənin fətvası ilə artıq KƏB-in bağlanmır, qadağan olunub. Yəni, o qanunla, hansı yaşın aşağı olsa, o qadağan olunub, fətva ilə qadağan olunub. Burada bizim başqa suallar da var tamaşaçılarımızdan. İstəyərdim onlardan səsləndirək. Niyə görə qızlar daha tez ərə getmək, oğlanlar isə gec evlənmək istəyirlər? Xahiş edirəm, sualını səsləndirin. Bilirsiniz, halda bundan bağlı bilmirəm. Mən deyərəm, mən əslində gender problemlərinə məşğul olduğuma görə adətən belə fərq yaranmasının əleyhinəyəm. Amma həqiqəti, reallığı bilmək daha yaxşıdır. Sadəcə hər şey sinir sisteminin tipindən asılıdır. Valla, mən oğlan tanıyıram ki, 18 yaşından valideynini belə çox güc eləyir ki, məni evləndir, məni evləndir, mən qızı istəyirəm, evləndirməsən özümü asaram, nə bilim, neyinəyərəm. Düzdür, əksərən oğlanlar gec evlənmək istəyirlər. Yəqin bu da onların boynuna düşən məsuliyyəti dərk eləməklədir. Səbəb ailəni oğlan saxlamalıdır və ailənin yükünü də əksəriyyəti məsələyə. Yəni, ailənin əsas iqtisadi yükü düşür oğlanın boyuna. Qızlar isə bilirsiniz, təbiətən çox emosional olurlar da. Ona görə qızlar o emosionallıq aşır daşır və ona görə, məsələn, 18, 19, 20 yaşında qız ərə getmək təbii arzusudur və həm də bilir ki, bu getdiyi ailənin iqtisadi problemlərinə o biri tərəf, güclü tərəf qarşılayacaq. Bir də belə bir sual var. Qızların normal ərə getmə vaxtı təbii baxımdan hansı yaşdır? Yəni, təbii baxımdan yəqin tibbi baxımdan. Tibbi baxımdan 18 yaş. Tibbi baxımdan da 18 yaş. Tibbi baxımdan da 18 yaşdır. Çünki 18-20 yaşda artıq orqanizm tam hazır olur ki, normal uşaq yetişdirsin. Qanunvericilikdə də? Qanunvericilikdə də 18 yaş. Hətta bir çox Avropa ölkələrində artıq o yaş 20 yaşa çatdırılıb. Bilirsiniz, onlar tibbi araşdırmaları... Məsələn, mən bilirdim ki, bu saat deyəcəm, Şərqi Avropa ölkələrində bir 10-a qədər respublikada 20 yaşına çatdırılıb. Qanunvericiliklə. Çünki onlar, bilirsiniz, necə? Onlar qanunvericiliklə məşğul olunur, mütləq tibbi araşdırmalara çox ciddi diqqət yetirirlər. Ki, ölkədə həm analar sağlam olsun, həm uşaqlar sağlam olsun. Yəni, sağlam əhali uğrunda mübarizə gedir də. Dövlətin əsas proqramı bu olmalıdır. Sağlam əhali. Sağlam əhali də ana bətnindəki uşaqdan başlayır. Burada çox maraqlı bir şərh yazıb bir tamaşaçımız, Sevinç xanım. Dini cəhətdən burada biraz izah verir. İslam dininə görə qızın Raşidə, yəni ailəni idarə edə biləcək qədər əqli və fiziki yetkinlik çağına çatmadan ərə getməsi və ya ərə verilməsi çox böyük günahdır. Erkən nigahlarla mübarizə aparmaq üçün bu ən böyük əsaslardandır. Təbii. Təbii gəlsə ki, bizim burada dini mütəxəssis yoxdur. Yəni, maraqlı olardı ki, dini cəhətdən də həm də daha çox təsir edək. Amma mən üzr istəyirəm, bir şey demək istəyirəm. Deməli, Quran-ı Kərimin Nisə surəsi var da, Ən-Nisə surəsi var. Onu çox diqqətlə oxumuşam. Çox maraqlıdır ki, o Ən-Nisə surəsində
kadınlara çok büyük hüquqlar verilib. Ve o hüquqlarda bilirsiniz, hatta onun kəbinine kadar, ona ne kadar mülkiyet verilmelidir, orada hansı paylar bölünmelidir, kadın ata payında neyi kabul etmelidir, ərə gidende ona hansı paylar, ve kadın kəbinə gidende o orada mollanın, qazinin kəbin kəsəndə sualına cevap verir. Məsələn, ona deyirlər ki, bax bu, bu, bu sənə verilir, bu. Razısan, o da hə deyir də. Yəni, kəbin indi düzdür, valideynlər tərəfindən də qıyılır, amma əslində oğlanla qız arasında kəbin qıyılanda onun, indi burada vəkil də iştirak edir. Çox vəkil, məsələn, qız tərəfin vəkili gelir, hə deyir. Deməli, qız bilməlidir öz hüquqlarını ki, ağlı o dərəcədə inkişaf eləməlidir ki, ərə gedəndə. Öz hüquqlarını, hətta dinə görə də, Quran-ı Kərimə görə də öz hüquqlarını bilib bəli deməlidir. Bax, ona görə düz deyir ki, o qədər inkişaf eləməlidir ki, kəbinə gedəndə hüquqlarını bilib ora əvət desin ki, o kəbin bağlansın. Bilirsiniz, kəbində həm də haqqı var axı, ona nə qədər, məsələn, qızıl düşəcək, nə bilim, o kəbin haqqı var da. Bütün bunları bilməlidir qız gedəndə. Təbii ki, orada ağıl inkişaf eləməlidir ki, onu bilib əvət desin. Mən istərdim həm də bu beynəlxalq səviyyədə necə deyirlər, hər hansı bir məlumat statistika verə bilərsiniz erkən nikahlarla bağlı. Yəni, yəni təbii ki, bu tək bizdə deyil bu problem. Xarici ölkələrdə deyəndə ki, yəni şərq ölkələrində bilirsiniz də, şərq ölkələri ilə müqayisə eləməyək. Çünki orada artıq da dövr qədimdən gəlir də bu erkən nikahlar. Düz indi orada da biraz deyirlər ki, erkən nikahları artıq orada da səviyyəsi azalmağa başlayıb. Yəni orada sadəcə adət belə idi ki, məsələn 14-15, yəni o ölkələr ki, isti iqlimə malik olur, onlarda qızların yetişkənliyi daha tez baş verir də. Amma gəlin Avropa ölkələri ilə müqayisə eləyək. Avropa ölkələrində erkən nikahlara, rəsmi erkən nikahların sayı həddən artıq azdır. Yəni, əgər qızla oğlan arasında hansısa 14, 15, 16 yaşında hansısa əlaqə olursa, bu nikah demək deyil də, düzdür. Amma söhbət əgər rəsmi, yəni qeyri-rəsmi şəkildə deyəndə ki, defakta nikaha girməkdən gedirsə, ailə qurmaqdan gedirsə, uşaq olmaqdan gedirsə, bu çox nadir bir şeydir. Və bir müddət bundan əvvəl göstərirdilər ki, İngiltərədə bir qız, deməli 14 yaşında uşaq doğmuşdu və bütün hüquq müdafiəçiləri ayağa qalxmışlar ki, qoy o uşaq qeydiyyatdan keçsin. Dövlət və hakimiyyət ona qəti şəkildə etiraz elədi ki, heç cür mümkün deyil ki, bu pretendent olmasın. Yəni, bir nəfəri biz qeydə alsaq, sonra bu pretendent olacaq və bu yayılacaq. Ona görə də belə halları kəsinliklə kəsirlər ki, qarşısını ki, və bilirlər ki, bunu nə üçün qarşısını kəsirlər ki, sonradan bu hal müəyyən bir kütləvi hala çevrilməsin, yayılmasın. Biz Azərbaycanda ümumiyyətlə erkən nikahların, yəni göstərisi, faiz göstərisi, ümumiyyətlə, mən bildiyimə görə siz sizin araşdırmanız olub bununla bağlı. İstəyərdim bu. Mənim vəziyyətdədir. Yəni bilirsiniz, mənim dəqiq mənim şəxsən mənim öz araşdırmam olub, baxın bir çox araşdırmalar olub ki, mənim xəbərim var. Məsələn, 2 il bundan qabaq Tamam xanım Cəfərova gilə onların qeyri-hökumət təşkilatı araşdırma aparmışdı və onda hətta onlar həyəcan təbili çalırdılar ki, deməli bir il ərzində 24 min uşaq nikahdan kənar anadan olmuşdu. Bir il ərzində. İndi məsələn belə baxanda indi isə artım sürəti ilə gedir. Bu 2007-2008-ci illəri əhatə eləmişdi. Yəni 24 min uşaq nikahdan kənar olmuşdu. Yəni mən hesab edirəm ki, Azərbaycanın əhali sayına nəzər alanda bu xeyli ciddi bir rəqəmdir. Biz ümumiyyətlə bax düzü danışdıq, amma daha ətraflı danışmaq istəyirəm. Yəni ümumiyyətlə sizcə yəni daha effektiv üsullar nə ola bilərdi? Çünki məsələn mən yadımdadır, bu yaxınlarda bir ekspertlərdən biri ilə söhbət eləmişdik. Erkən nikahlarla bağlı bayaq valideynlərlə iş görməkdən danışdıq. Erkən nikahlarla bağlı məlumatlandırma görüşü keçirdilərmiş və valideyn buna deyib ki, əgər sən qarantiya verirsənmə ki, mənim məsələn 2 ildən sonra
Qızım alan tapılacaq. Bəli, belə bir. Yəni ki bu da görünür, bu da daha çətindir. Yəni daha effektiv, bilmirəm. Yəni ki bu barədə nə deyə bilərsiniz? Bilirsiniz, daha effektiv deyəndə ki üsullar, mən yenə də sizə deyirəm, bax bəzən görüşlər keçirilir. Valideynə məsələn deyirlər ki, sən uşağını məktəbə səviyyəsinə görə edirmi? Əvvəla bu görüşlər çox yüksək səviyyədə keçməlidir. Yəni elə səviyyədə keçməlidir ki, valideynin artıq təsəvvüründə o erkən nikahın nəticəsi canlansın. Mən bir hadisə danışmaq istəyirəm. Bir məclisdə idim, üzr istəyirəm. Orada yas məclisi idi. O oturan xanım aparanda, din xadimi xanım, o cəhənnəmi elə başladı təsvir eləməyə də. Qəbir əzabı necə olacaq? Siz öləndə belə olacaq, elə olacaq. İnanın, oturanların hamının rəngi ağarmışdı. Yəni çox möhkəm qorxuya düşmüşdülər də. O elə təsəvvür elirdi. Elə bil ki özü ora gedib qayıtmışdı oradan. Yəni görən adam kimi də. Yəni demək istəyirəm ki bu şəkildə lazımdır. Hə, bax bu şəkildə lazımdır ki o validen, rusların bir sözü var, чтобы шкурно почувствовал. Bilsin ki bu nə deməkdir, necə dəhşətdir. Mən yenə də deyirəm, bax bu bəzən bu belə görüşlərdə məsələn bir problemi qoyurlar da, erkən nikahlar qız uşaqlarını təhsildən kənar eləyir. Bir də deyər ki, heç istəmirəm təhsil alsın. Alıb nə olacaq ki axırı? Yəni problemi bax mən sizə 3 istiqamət dedimi? 3 istiqamətdə qoymaq lazımdır ki, qardaş verdin qızını, əvvəl onun hüquqi bazası yoxdur, qayıdacaq üstü və ondan böyük problemlə. İkincisi, başlayacaqsan onun orqanizmini müalicə eləmək. Üçüncüsü isə bunun doğduğu uşağı sən qoyursan, ananın iki problemini birdən qoyursan o körpənin çiyininə. Yəni, bax, bu üç istiqaməti valideynə başa salsalar, mən yenə deyirəm, elə bir valideyn ola bilməz ki, bunu başa düşməsin. Məsələn, Türkiyənin proqramlarında, Türk kanallarında qəşəng bir klip gedirdi də, belə reklam roliki gedirdi. Annə, mən oxumaq istəyirəm. Mən məktəbə getmək istəyirəm. Çox təsirləndirici bir şeydir. Və orada məsələn incəsənət xadimləri, tanınmış adamlar valideynlərə müraciət edirdilər ki, uşaqlarınızı, özü qız uşaqlarını, kampaniya getdi, böyük kampaniya getdi ki, qız uşaqlarını məktəblərə qoyun. Qız, yəni orada da bu problem var da, oğlan uşağını qoyurlar məktəbə, qız uşağını evdə saxlayırlar ki, məsələn köylərdə, Türkiyənin kəndlərində saxlayırlar ki, qız uşağı evdə iş görməlidir. Məsələn, o məktəbə buraxmırlar, okula buraxmırlar uşaqları. Orada böyük bir reklam gedirdi. Hətta orada o çox gözəl bir reklam idi. Sizin Aksu uşağın əlindən tutmuşdu qız uşaqlarını, dəstəklə aparırdı ki, sizi mən aparıram məktəbə. Mən isə bilirəm, bilir reklam rolikləri olmalıdır. Hətta mənim yadımda da bir dəfə bizə bir beynəlxalq böyük bir təlim idi. Orada dedilər ki, bir özünüz məsələn, erkən nikahlar haqqında bir şəkil çəkə bilərsiniz. Orada çox gözəl bir şəkil çəkilmişdi. Qız özü bantik də, yəni başında bant dayanıb, əlində tutduğu qızın da başında bantdır. Biz çox simvolik bir şeydir də. Yəni öz doğduğu uşaq da özündən cəmi 14 yaş kiçikdir. Siz xanım, siz o Türklərdə klipi qeyd etdiniz. Başqa bir klipi də mən izləmişəm. O da çox yayılmış, daha çox internetdə, amma televiziyada da verildilər. O da çox maraqlı idi həqiqətən də. Amma orada tək sadəcə reklam deyildi, həm də orada bax iqtisadi problem dedi sizin səbəblərdən biri. Bax o iqtisadi problemi, yəni problemin kökünə də, kökü iqtisadi problemi. Ancaq iqtisadi problemi. Onu həll etmək üçün həm də bağış pul yığırlar. Pul yığırlar. Yəni yardım edirlər həmin o iqtisadi cəhətdən kasıb olan ailələrə yardım edirlər ki, onlar qız uşaqlarını göndərsin. Yəni çox məncə çox effektiv. Çox elə və o da sayla da göstərirdi ki, yəni bunun nəticəsində nə qədər uşaq qız uşağı təhsilini davam etdirə bildi. Yəni burada da çox effektivdir. Çox effektivdir və mən sizə bir söz deyim ki, bu bizim bir görüş var idi, orada Qənərə Paşayeva da iştirak edirdi və o çox təəccübləndi ki, ha necə ola bilər ki, hətta Tovuzda, Qazaxda da erkən nikahlar var və deyirdi ki, yəqin ki, bunu nə iləsə əlaqəlidir. Bax, mən onda da çıxışımda dedim ki, necə olur ki, Sovet dövründə qız uşaqları mütləq institutlara girirdilər, yəni mən o dövrü yaşamış adamam da. Əksinə qız uşaqlarını çalışırlar ki, instituta zada girsinlər ki, sonra bunlara bir prestij elçilər gəlsin. Yəni bunlara gələn başa düşsün ki, məsələn bu ali təhsilli qızdır.
elə belə qız döyür gətirdikləri. Hə, institutun növünə görə də fərq qoyulurdu. Qiymət, yəni qiymət nə qızın qiyməti qalxırdı da, hə. Söhbət maddi qiymətdən getmir. Ümumiyyətlə o belə tutumu yükü, hə, qızlara mütləq təhsil verildi və hətta bizsiz belə bir psixologiya var idi ki, yox qız uşağına təhsil verək ki, sabah başını saxlaya bilsin. Bizsiz yəni orada artıq valideynin imkanı var idi. Hətta müəllim ailəsində elə maaşlar var idi ki, onun imkanı var idi ki, həm qız uşağına, həm oğlan uşağına Bakıda təhsil verə bilsin. Sənin xanım, amma bununla bağlı digər bir şey də, yəni ki, bizim özümüz də, yəni mən özüm də bir təşkilatı, yəni bu qadınlarla bağlı çalışan bir təşkilatı təmsil etdiyimə görə, yəni işimdə rast gəlmişəm rayonlara səfər zamanı. Amma onunla başqa, həm də onunla yanaşan başqa bir tendensiya da var. Mən müşahidə eləmişəm, yəni araşdırma deyil, sadəcə müşahidələrimdən ki, bəzi yerlərdə qız uşaqlarına sadəcə formal da olsa, yəni ki, yəni deyək ki, elə güclü, necə deyək, istedadlı savada malik deyilsə belə, nəyin bahasına olursa olsun qız uşaqlarına diplom xətrinə mi deyək, yəni belə institutlara, yəni texnikumlara qoyurlar. Belə bir tendensiyada mən müşahidə eləmişəm. Mən isə bilim çox müsbət tendensiyadır. Yox, amma yəni ki, sadəcə olaraq formal cəhətdən, yəni say baxımından ki, artıq. Hə. Yəni, keyfiyyət baxımından nə dərəcədə o təsirləri bilmirəm. Yəni, amma ki, belə bir şey də var. Təbii ki, var. Belə tendensiyalar da olur ki, məsələn, qız uşaqlarına mütləq diplom, hansı texnikumun diplomunu vermək istəyirlər, özəl institutların diplomunu vermək istəyirlər. Olur, tendensiya olur. Amma bu ancaq bilirsiniz necədir? Bir balaca bir tendensiyada da, deyək ki, müəyyən bir yer üçün bir tendensiyada. Amma ki, məsələn, qlobal şəkildə bu olsa, yəni əslində test sistemi çox gözəl bir sistemdir və orada hər kəs öz ağlının sonra məhsulunu alır. Çox sağ ol, Sənəş xanım. Mən burada görürəm, bizdə izləyicilərdən yenə suallar gəlib. Erkən nikahın bir qurbanı mən özüm olmuşam, bir nəfər xanım yazıb. Sonra valideynlərimin səhvini düzəltdim və ayrılıb öz bəyəndiyimi ərə getdim. İndi daha xoşbəxtim. Şərhdir. Aferin. Daha bir sual. Niyə görə bölgələrdə erkən nikahın sayı şəhərə nisbətən daha çoxdur? Düzdür. Bölgələrdə erkən nikahın sayı şəhərə nisbətən daha çoxdur. Yox, bu bilirsiniz bir də nə ilə əlaqədərdir. Şəhər belədir ki, sivilizasiya Yəni, daha çox inkişaf eləyib. Qızlar daha çox inkişaf eləmiş olurlar. Şəhərdə deyək ki, qız bilir ki, mütləq 16 yaşı qutarandan sonra, məktəbi qutarandan sonra hardasa bir kompüter kursuna da gedəcək, məşğul olacaq kompüterindən, hardasa bir çap işi ilə də olsa məşğul ola biləcək. Yəni, şəhərdə məşğulluq imkanları daha çoxdur da, bildiniz? Yəni, heç deyək ki, o heç bir yerdə işləmir. İnstitutə girə bilməyib. Amma gedir kompüter kursuna. Ya yəni, müəyyən imkanları, imkanları var, çıxışı var. Və yaxud da ki, heç nə də olmasa mağazada satıcı işləyir. Yəni, məşğulluğu var da, o valideynindən artıq iqtisadi cəhətdən asılı olmur. O bilir ki, 18 ya 17 yaşında qutardı məktəbi, haradasa nəsə eləyə biləcək. Bir işlə məşğul ola biləcək. Ona görə şəhərlər çox azdır. Məşğulluğa imkan daha çox olur. İqtisadi səbəbdən də başqa, həm də şəhərin daha çox... Yəni, o özünü realizə eləyə biləcək də. Daha çox imkanları var. Daha çox imkanları var. Bir xanım da burada yazıb ki, amma bəzi yerlərdə qız uşaqları, bayaq mən dediyimə biraz yaxındır, qız uşaqları daha üstün tutulur. Onları oxudurlar, nəinki oğlanları. Valideynlər düşünür ki, oğlan necə olsa başını saxlayacaq. Əsas ataya, anaya qalan qızdır. Siz bu fikri bölüşürsünüz mə? Bilirsiniz, mən özüm Cənub bölgəsindənəm. Bizim orada çox çox gözəl bir müdrik insan var idi. Orada yağış tez-tez yağır da. O deyəndə ki, bəzi yerlərdə, filan-filan rayonlarda belə olacaq. Sonra da deyildi, axırdakı diktor o vaxt. Bəzi yerlərdə isə yağış yağacaq. Həmin o müdrik kişi deyirdi ki, o bəzi yerlər bizim yerlərdir ya. Mən çox istəyərdim ki, o bəzi yerlərin adı yazılsın ki. Konkret harda, məsələn, üstündə. Amma mən isə belə biraz şimal tərəfdə bu
quba. Bəlkə də sadəcə ailələr, bəzi ailələrdən asılıdır. Ona görə o bəzi yerlər deyəndə buna bəlkə də region, yəni regiona xarakter deyil, bəlkə sadəcə. Yox, regiona, ailələrə xarakter. Hər halda izləyicimiz izləməkdə davam edirsə bəlkə yazsın bəzi yerlərin haqqında ki, hara yağış yağır. Erkən nikah quran qadınlarda 40-50 yaşında xərçəng xəstəliyi yaranır. Düzdür. Düzdür, düzdür. Mən beyaları üzürsün. Bax, bu səbəbi demədim. Çox yaxşı ki, bizi izləyən kəs bunu qeyd elədi. Xüsusilə süd vəzilərində və uşaqlıqda. Hətta 40-50 yaş gecdir. 35-36 yaşında onlarda süd vəzilərində problem yaranır. Və erkən nikaha, hə, düzdür. Çünki mən yenə də deyirəm, orqanizm vaxtından əvvəl qocalmaya girir. Təsəvvür edin ki, bax, yetkinlik, gənclik dövrünə girmək üçün yeni yetməli yaşamaq lazımdır da. Birdən-birə bir dövr düşür və uşaqlıqdan keçir gəncliyə. Bir dövr düşdüyünə görə o inkişaf prosesi, beyində isə inkişaf mərhələlər getməlidir. Bütün mərhələləri keçməlisən. Bildiniz, bax, ona görə bir dövr düşdüyünə görə orada müxtəlif fəsadlar yaranır. Ümumiyyətlə, mən bir məsələ eşitmişdim, bilməmin siz təsdiqləyə və yaxud inkar edə bilərsiniz. Bu süd, yəni qadınlarda xərçəng xəstəliyinin yaranma səbəblərindən biri də daha çox süd verməyən qadınlardır arasında çox. Bəlkə o da ondan əlavə olur. Yəqin ki, onlar, siz bəlkə edilədiniz ki, süd erkən nikah quran, yox, verə bilmirlər. Onların demək olar ki, əksəriyyətində, məsələn, deyim ki, bir 87-90%-ində süd vermə olmur. Onlar ümumiyyətlə indi qadınlarda bu süd vermə prosesi problem yaranıb. Yəni, çoxları heç 3 aya qədər uşağa süd verə bilmirlər. İmkanları yox. Yəni, orqanizm artıq bilirsiniz necədir? Elə bil ki, bu barədə deqradasiya başlayıb. Bu, əslində, insanlıq üçün böyük təhlükədir. Nəyə ki, erkən nikah quranlar arasında nəsə bu problemdir? Ümumiyyətlə, bu insanlıq üçün böyük bir problemdir. Bilirsiniz, bu artıq o instinktlərdən birinin yox olması deməkdir. Ana uşağına mütləq süd verməlidir və ana ilə bala arasında bağlılıq, ciddi bağlılıq yaranır da, uşağın inkişafı, ana, bax, o instinktlərdən biri itmək var. Bilirsiniz, yəqin dünya daha çox, bəlkə daha çox, necə deyirlər, həyat daha çox stresli olub, stresli olub, bəli, həyat daha çox stresli olub, həddən artıq çox informasiya yükü var, hətta evdə oturan qadın üçün də, həddən artıq çox informasiya yükü var. Yəni, bu bütün dünya üzrə belədir, deyim ki, bizim Respublika Azərbaycan bir məkan üçün deyil, bütün dünya üzrə belədir. Çünki baxırsan ki, məsələn, Dağ kəndi var idi, biz Zəyzid kəndində idik Şəkinin. Orada Dağ kəndidir də, ana oturub dağda, hər şeyin yaxşısını yiyir, amma uşaq anadan olur da anemiya ilə. Yəni, yenə deyirəm, o stresin, sonra müxtəlif ekolog, anemiya çox geniş yayılıb, hə. Xüsusilə, bax, Şəkidə çox geniş yayılıb, Qəbələdə çoxdur anemiya, yəni o zonada anemiya xəstəliyi çoxdur. Uşaq, deyirəm yenə də isə, anadan olanda artıq anemiya ilə doğulur. Yəni bu patologiyanı görün, ana bətninə keçməsi ilə əlaqədər. Uşaq anadan olur, artıq qanını yoxlayırlar, şəkərli diabetlə anadan olur. Yəni bu artıq xeylən böyük bir problemdir, bu da ekoloji faktorlarla ciddi bağlıdır. Bayaq ki, xanım, Şəfalə xanım qeyd edib rayonların adını konkretləşdirib. Bunu mən Zaqatala, Quba və sair şimal rayonlarında görmüşəm. Eləcə də Şirvanda da olur. Mənim Gəncədə də rəfiqəm var. Evlərində iki qızı oxudublar və iki qardaşları isə oxumayıb. Yəni, heç valideynləri də istəmir. Çox dəstəkləyirəm, mən bəyək sizə dedim də, bu qeyd olmamışdan ki, yəqin ki, şimal bölgəsindədir belə, yəni Zaqatalada həqiqətən, ya o zonalarda doğrudan da qız uşaqlarına daha çox üstünlük verirlər, nəsə onların oxuması üçün daha çox üstünlük verirlər. O yüzden bir araşdırma mövzusudur. Bir araşdırma mövzusudur, bir də sizə bir söz deyim ki, orada da bir problem var, o elə-belə problem deyil, nəyə görə qız uşaqlarına oxudurlar da, baxın, şimal rayonları harayla sərhəddir? Rusiya ilə sərhəddir. O uşaq böyüdü, 18 yaşını çatdı, oğlan uşağı. Pasportunu aldı, çıxır gedir Rusiya. Bildiniz? O Rusiyada elə yaxşı qazanır ki, heç onu təhsil almaq lazım deyil. Gedir orada da bir yaxşı sürücülük vəsiqəsi alır, sonra da bir maşın alır, gəlir
və o başını saxlayır da. Artıq valideyn, bəli, artıq valideynlərdə belə bir stereotip yaranıb ki, yaxın ölkəyə gedəcək, orada başını dolandıracaq, amma qız uşağını buraxa bilməyəcək ora. Ona görə məcbur olur qız uşağına təhsil verir ki, qız uşağı da acından ölməsin. Mən ona görə bayaqları sizə dedim ki, mütləq o şimal rayonlarında olacaq və sadəcə əsaslandırmağa vaxt çatmadı. Bir sual da var Sevinç xanım. Biraz şəxsi sualdır, bəlkə vermeyə də bilər. Siz özünüz necə erkən nikah qurmusunuz mu? Mən şəxsən yox. Yox, mən sizə deyim. Mən universiteti bitirmişəm qırmızı diplomla. Sonra getmişəm 3 il təyinatla. O vaxt bizi hamını göndərdilər təyinatla Bakıda saxlanan, çünki müəllim qıtlığı vardı. 3 il mən Lənkəranda dərs demişəm. 3 ildən sonra gəlmişəm aspiranturaya girmişəm və 24 yaşında nikaha girmişəm. Yəni karyeramı qurmuşam, əvvəl aspiranturaya girmişəm, sonra nikaha girmişəm. Amma sonra çox çətin olub, çünki körpə uşaqla elmi işi görmək biraz çətin olur. Əslində geri onu da qutaraydım, hesab edirəm sonra. Bəlkə də paralel apara bilmişsinizsə, bu özü böyük uğurdu. Yəni qadının necə deyilə, bizim elə verilişimizin adına uyğun olaraq güclü cins olduğunu sübut edirsiniz. Yəni həm karyeranı, həm də ki ailəni paralel davam etdirir. Bilirsiniz, iş ondadır ki, elə bax o çətinliklər sonradan adamın lider xüsusiyyətlərini inkişaf. Mən indi nə dərəcədə liderim deyə bilmərəm, amma ki güclü olmaq üçün o çətinliklərin çox böyük əhəmiyyəti olub. Yəni o çətinlikləri aşa-aşa güclənir adam həyatda. Əsən xan, suallar davam edir burada. Deməli, salam, Sezən adlı bir xanım. Az yaşlı qızların abort eləməsi və həkimlərin bunu gizlətməsi necə baxarsınız? Qeyri-qanuni bir şeydir və həmin həkim də cinayət məcəlləsinə cəlb oluna bilər. Çünki o çox böyük riski qoyur. Az yaşlı qızı abort eləyəndə çox risklidir. Çünki az yaşlı qız abort normal qadınlarda birinci abortdan sonra növbəti uşağın doğulması təhlükə altındadır. Hətta ikinci uşaqdan sonra. Yəni deməsəm ikinci uşağında növbəti uşaq, ikinci uşağın doğulması böyük təhlükə altında. Amma ki çox vaxt ölüm hadisələri elə o körpə, yəni yetkinlik yaşında az yaşlı qızların abortunda olur. Yəni o çox böyük təhlükəyə salır həmin adamı. Digər bir sual da var. Qızınız erkən yaşda sevsə onu qoymazsınız ki evlənsin sevdiyi şəxslə? Yəni erkən yaşda qızınız ailə qurmaq istəsə. Bilirsiniz, mən dünyada özümü ona görə tam xoşbəxt hiss eləmirəm ki, çünki mənim qızım yoxdur. Mənim iki oğlum var. Və bəzən tələsdirirlər ki, oğlanları evləndirmək, mən həmişə onun tərəfindəyim ki, o özü özünü evlənməyə hazır hiss eləməlidir. Yəni, yaş önəmli deyil. 40 yaşında da evlənsə, hələ reproduktiv funksiyasını saxlayacaq kişi xeyla. Amma oğlanın, qızın isə mən erkən yaşında dərk eləyə ki, bu uşağı çiyninə nə problem qoyuram? Əgər mən onu eləyirəmsə, deməli, mən valideyn deyiləm. Mən onun düşməniyəm. Laf sevsə də mən ona başa salaram ki, bu 14 yaşında olan fəsadların. Yox, 14 yaşında olan sevgi sevgi deyil ki. Sevgi adamın ağlına yetkin dövrdə gəlir. 20 yaşında qızlar hamısı eşitsinlər. 25 yaşından sonra insan başa düşür ki, bu sevir və o sevdiyinə də axıra qədər sadiq qalacaq. Ondan əvvəlkilər hamısı emosional hisslərin nəticəsidir. O 14 yaşında sevən 16 yaşında ondan da yaxşısını sevəcək. Ona görə tələsməsinlər. Çox sağ olun, Sevinç xanım. Bəs onda oğlanların erkən evliliyinə necə baxırsınız? Mən siz, bəli, oğlanların erkən evliliyinə çox böyük məsuliyyətsizlik kimi baxıram. Hesab edirəm ki, məsələn, 16 yaşında oğlan evlənirsə və yaxud da onu evləndirirlərsə oğlanı, bu böyük bir məsuliyyətsizlikdir. Çünki elə bilin ki, onlar bir-birinə uşaq bağçasındakı evcik-evcik oynayacaqlar da. Başa düşdünüz. O dərk eləyincə ki, mən ailəni saxlayıram. Ailə bir 8 il bunları saxlayacaq. Bildiniz. Ondan sonra da nə mənası? Onun əsgər getməyi var, əsgərliyi var, onun işə düzəlməsi var. O adam karyerasından qalır da, təhsilindən qalır. Ona görə mən hesab edirəm ki, erkən
çox azdır. Mən sizə deyim, o da tədqiq olunur. Çox azdır, amma böyük məsuliyyətsizlikdir. Bir verişimiz sona çatmalı deyəsən. Mən bir son sualımı vermək Buyurun. İstəyirəm. Sonra əlavə nəsə şərhiniz olsa qeyd edərsiniz. Baxın, bu erkən yaşda ailə qurmuş xanım, övladı erkən yaşda dünyaya gəldi. Təbii ki, erkən yaşda ailə qurubsa, yəni ki, bu təhsili də yarımçıq qalıb, yəni müəyyən qədər yəni, həyatı da başa düşməyib, çox güman ki, yəni erkən yaşda və onun dünyaya gətirdi. Yəni bu erkən nikahlar da yayılıb bizdə çox. Bəs sizcə nə gözləyir bizi? Yəni bu uşaqlar böyüyəndə necə yəni lazımı səviyyədə inkişaf eləmiş, həm intellektual cəhətdən, həm ümumiyyətlə yəni bir necə ölkə vətəndaşı olacaqlar? Sizcə bu biraz qorxulu deyil ki sizcə? Bilirsiniz, mən ona görə deyirəm ki, inkişaf eləmiş ölkələr özlərinin inkişaflarını 20 ilə, 30 ilə öncədən hazır, belə o inkişafı da görüb iqtisadiyyatlarını qururlar da. Bax, təsəvvür edin ki, erkən nikahdan doğulan uşaqlarda fəsadlar var. Bunun sağlamlığı şübhə altında olur. Bizdə sadəcə, məsələn, başqa ölkələrdə bu tip sosial müdafiəsi çox güclüdür də. Ona görə onlar istəmirlər ki, deyək ki, vergi verən ailənin bütün vergisini sonra elə onun özünə tibbinə sərf eləsinlər, onun səhiyyəsinə sərf eləsinlər. Ona görə sağlam millət üçün çalışırlar. Təbii ki, dövlət üçün də çox böyük fəsad olur sonradan da. Bir var ki, intellekt səviyyəsi yüksək olan, mən sizə indi bir sözü deyim, niyə cinayətkarlıq çox artıb? Fikir verin, 17 yaşında, 18 yaşında uşaqlar gedib nənəsini öldürür, nə bilim, əmisini öldürür. Uşaqlar arasında indi çox ciddi cinayətkarlıq artır. İndi görün, sonradan əqli inkişaf eləməmiş o bir nəsil gəlir qabaqdan. O nə olacaq? Yəni cinayətkarlıq artacaq. Təhlükə artacaq. Başa düşürsünüz, yəni məsələn, təhsil alanların əksəri, indi yaxşı təhsil almaq üçün xarici ölkələrə gedirlər də. Baxa, hamı deyil, əhalinin hamısı deyil, 2%-i, 3%-idir də, düzdür, çox az faizidir. Bundan sonra isə, o, görün indi sonra məktəblərdə nə olacaq? Məsələn, mən bilirəm ki, bu il Lənkərandakı bir kənd məktəbində cəmi 7 uşaq birinci sinifə gəlib. Təsəvvür eləyin. 10-cu sinifə isə, 9-cu sinifdən sonra isə, müəllimə deyir ki, mən sinifə girmişəm, mən sinifə girmişəm, cəmidir 9 nəfər uşaq var 10-cu sinifdə. Deməli, təhsil alanların sayı azalır. Hər halda birinci sinifdə gələ biləcək uşaqların sayı o qədər deyil, yəqin ki, daha çox. Daha çox da, yəni, məsələn deyirəm, elə yerdir ki, orada bir 40 nəfər olmalıydı, 35 nəfər sayı azalıb. Nə ilə azalır? Erkən nikaha girir, hər uşaq doğa bilmir. Başa düşdünüz, yəni, ailə o yetişincə 16, çox vaxt onların içində 3 il, 4 il ailə qurandan sonra uşaq olmayanlar çox olur. Orqanizm belə bir problem də var ki, orqanizm yetişməlidir ki, o uşağı doğmalıdır da. Təsəvvür edin ki, məktəbə gedənlərinsə, təhsil alanlarınsə və təhsilsiz millət nədir? Kör millətdir də. Söhbət ona görə sual verdim ki, yəni gələcəyimiz o qədər işıqlı görünməyəcək. Mümkün qədər qarşısını almaq lazımdır. Mütləq qarşısı alınmalıdır və bu kompleks şəkildə olmalıdır. Həm dövlət tərəfindən, həm qeyri-hökumət təşkilatları tərəfindən, həm tədris tərəfindən bu kompleks şəkildə getməlidir ki, problem həll olunsun. Sevinç xanım, çox sağ olun. Mən istəyərdim son mesajınızı mövzumuzla bağlı ümumiyyətlə son mesajınızı deyərdiniz, çatdırardınız. Mən son mesajımı hər iki nəslə verəcəm. Həm valideynlərə, həm də ki, onların qızlarına. Mən valideynlərdən çox-çox xahiş edirəm ki, öz körpə balalarımın çiyinlərinə böyük problem qoymasınlar. Və o problemi də sonradan özlərinə o bumerang kimi qayıdacaq, o bumerangı özlərinə qaytarmasınlar. Balaca qızlarımızdan da mesajım odur ki, qoy öz hüquqlarını yaxşı-yaxşı bilsinlər. Çünki onların üçün doğrudan da təhsil almaq istəyən qızlar. Mən qız görmüşüm, gözü yaşlı dayanıb ki, mən təhsil almaq istəyirəm. Bax, o qızlardan da çox-çox mesaj göndərmək istəyirəm ki, qoy onlar öz hüquqlarını bilsinlər və bilsinlər ki, hüquqi cəhdən onlar qorunurlar. Ona görə istəməsələr, qoy o problemi çəkməyə kiçik çiyinlərini verməsinlər. Çox ağır olacaq onlar üçün. Çox sağ olun, Sevinç xanım. Çox təşəkkür edirəm. Ümid edirəm ki, bizi izləyən izləyicilərimiz də bu mesajı digərlərinə, olmayanlara çatdıracaq. Və
hamımız birlikte çalışacağız ki bu inşallah problemin karşısı mümkün kadar çok alaq. Çok sağ olun bir daha. Əziz tamaşaçılarımız, bir daha size hatırlatmak istedim ki, siz Azərbaycanda ilk internet televiziyonu olan kanal 13'ü izləyirdiniz. Efirdə güclü cins verilişiydi. Mövzumuz isə erkən nigahlar və onun səbəbləri, fəsadlarıydı. Qonağımız isə Sevinç xanım Hüseynovaydı. Müsavat Partiyasının Gender Komissiyasının sədri, həmçinin qadın hüquqları üzrə müdafiəçi, həmçinin biologiya elmləri namizədi. Sizinlə gələn çərşənbə görüşənə dək. Sağ olun. Thank you.